Mədə insanın ən vacib orqanlarından biridir. Bir çox xəstəliklər məhz həzm sistemində yaranan pozuntulardan başlayır. Ona görə də mədəniz üçün tələb olunan qaydada sağlam qidalanma uzunömrün zəmanətidir. Mədəniz üçün faydalı və ziyanlı olan qida məhsullarını tanımaqla və qidalanma rejiminizi bu siyahıya uyğun qurmaqla sağlam və uzun ömür qazana bilərsiniz. Mədə üçün ən faydalı qida. Gəlin mədənin sağalmağını təmin edən Bir çox xəstəliklərdən sonra mədənin sağalmasına kömək edən və həzm yolunun bir sıra xroniki problemlərini yüngülləşdirən qida məhsuluna nəzər salaq. Bu məhsul ucuz və asan tapılandır. Sadəcə bu məhsulu gündəlik qida siyahınıza daxil edin və tezliklə mədəni sizə təşəkkür edəcək. Bu məhsulun adı kartofdur. Adi kartof mədə üçün çoxlu faydalı maddələrin daşıyıcısıdır. Qidanın tərkib hissələrini parçalayıb rahat həzm olunmasına kömək edən fermentlər və selikli qişanı aqressiv təsirlərdən qoruyan nişasta kartofun tərkibində yer alır. Lazımi vitamin və minerallar da kartofun tərkibində kifayət qədərdir. Unutmayın ki, çiy kartofun şirəsi ilə mədə və 12 barmaq bağırsağın yarası və gastriti xəstəliklərini uğurla sağaltmaq olar. Mədə üçün zərərli məhsullar. Bu barədə daha ətraflı məlumat vermək lazımdır. Amma bütün ziyanlı məhsullar barədə danışmaq təbii ki mümkün deyil. Və ona görə də bu məhsulların ən təhlükəli növlərindən danışacağıq. Siyahının başında qazlaşdırılmış şirin içkilər, məsələn, Fanta, Coca-Cola və bu növə aid müxtəlif içkilər gəlir. Daha sonra chipsilər, istənilən növ, şavrmadan tutmuş kartof friesinə qədər bütün fast food məhsulları, qalbasa məmulatları, xüsusən də hissə verilmiş qalbasa yer alır. Hansenin konservlərin əksəriyyəti mayonez, ketçap, hazır souslar da mədənin düşmənləridir və üstəlik kanserogen, yəni xərçənc xəstəliyi yaradan maddələrlə zəngindir. Paketlərdə satılan suplar, məsələn, Doširoq, Rolton və sair modifikasiya edilmiş nişasta, zənginləşdirilmiş pendir, duz və marqarin və ondan hazırlanmış məhsullar, uzunmüddətli saxlanma üçün hazırlanan dondurmalar, şokolad çubuqları, çeynənən konfetlərdən də uzaq durmağınız məsləhətdir.